Antisanitar vəziyyətin hökm sürdüyü qanunsuz ət kəsimi məntəqələri aşkarlanıb. Yoxlamalardan sonra sahiblərinə ciddi xəbərdarlıq olunub. Qanunsuz kəsim aparıldığına dair burada heyvanın başı var, görürsünüz, kəndirlə bağlanmış. Variz nümunədir ki, burada kəsilərək, yəni başı mağaza daxilində saxlanmaqdadır. Görüntülər Sabunçu və Suraxanı rayonları ərazisində fəaliyyət göstərən heyvan kəsimi məntəqələrindəndir. O məntəqələr ki, heç bir standartlara cavab vermir. Nə təmizliyi, nə də satılan ətin keyfiyyəti. Ayın 7-si inək əti alıbdır, 70 kg. Halbuki burada 70 kg-dan çox ət var və bunun tarixi bitibdir. Ən qəribəsi isə odur ki, obyekt sahibləri bu iradlarla razılaşmır. Üstəlik qaydalardan kənara çıxmadıqlarında düşünürlər. Hətta bəziləri müştəri belə tələb edir, deyir. Qonşular deyir ki, yəni orada kəsib gətirəndə, möhür üstündə olanda deyir, kənardan kəsib gətirirsiniz. Nə, hardan kəsib gətirirsiniz, biz bilmirik. Nə ət edib bilmirik. Yəni bizə deyirlər, çamışdır, inəkdir. Amma bu sahibkarlara haqq qazandırmır təbii ki, çünki qanunun tələbi başqadır. Satışdə olan ətlərin, iri buynuzlu heyvan ətlərinin üzərində möhürlər aşkar edilmədi. Eyni zamanda sağlamlığını və təhlükəsizliyini təsdiq edən müşahidə sənədlər aşkar edilmədi. Soyuducu kamera düzgün işləmədiyindən burada da göründüyü kimi soyucu kameranın suyu bu cür şəkildə vedrəyə tökülür. Eyni zamanda burada öz şəxsi içkilərini saxlayırlar. Ət çəkən maşının başı orada saxlanılmaqdadır. Görülən kimi soyucu kameranın asılqanları korroziya davamlı materialdan deyil, paslanmış materialdandır. Görürsünüz, ət çəkən maşının üzərində milçək öldürənlər burada saxlanmaqdadır. Eyni zamanda mağazada tullantılar o cür şəkildə masaların altında saxlanılmaqdadır. Ən pis isə odur ki, bu vəziyyət insanların sıx məskunlaşdığı, yəni ətə tələbatın çox olduğu başqa ərazilərdə də müşahidə olunurdu. Baxış zamanı aşkar olunmuşdu ki, çöldə asılmış tallar mağazanın arxasında bu cür şəraitdə saxlanılmaqdadır. İşçinin ayaqqabıları və digər ət satış mağazasında olmayacaq əşyalar saxlanılır. Gördüyünüz kimi vedralarda saxlanılmaqdadır əskilər, bu cür ətlərlə birgə əşyalar saxlanılmaqdadır. Göründüyü kimi ətlər üzərində möhürlər yoxdur. Eyni zamanda mağazada tələblərə cavab verən tullantı qablarından istifadə olunmur, yenə vedralardan istifadə olunur. Alıcılar isə qəssabların dediyi kimi vəziyyətdən heç nə narazı görünmür. Yəni burada kəsilir. Burada kəsilir, təmizdir burada. Burada problem yoxdur. Həmişə buradan alırsın. Həmişə buradan alırsın. Bəli, burada 25 ildir burada yaşayıram. Bu adamda mən zərrə qədər ziyan görməmişəm. Müştərinin nə dediyindən asılı olmayaraq aşkar edilən qanunsuzluqların qarşısı elə yerindəcə alındı. Qəsəbə daxilində qeyri-qanuni yolla ət kəsimi həyata keçirilən məntəqələrdən birindəyik. Elə əməkdaşlar tərəfindən həmin o qustar üsulla hazırlanan dəmir konstruksiyalar kəsilərək yerindən götürülür. Proses başa çatdıqdan sonra məntəqə sahiblərinə ciddi xəbərdarlıqlar edildi. Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları sahibkarlara bir daha müraciət edərək, yol kənarlarında küçələrdə qanunsuz heyvan kəsimi və satışının qadağan olduğunu bildirdi. Bu halla qarşılaşan vətəndaşlar isə qurumun 1003 çağrı mərkəzi ilə əlaqə saxlayıb məlumat verə bilərlər. Səbinə Həsənova, Xəyyam Kərimli, Gündüz Vaqifoğlu, ARB Xəbər.